gözlerimi oğluma kurban verdim. Heç bir zaman görmədim oğluma. Her defa kucaklayanda demek ki, ben olmasaydım sen görmezdin ayana. Bu gözlerin senindi, mənə görə kurban verdin. O sözler, bugün herkesin gördüğü balaları öz anası görə bilmir. Birden saçıram, baxıram hamamda. Elə bilirəm ki, duman tutubdu. Elimi uzadıram, silirəm ki, yəqin tor tutubdu. Ama birden sonra hatırlayıram ki, yox. Tor tutmayayım, əslində mənim gözlerimi tor tutub. Güzgü məni görür. Mən güzgünü görmürəm. Daha 9-cu sinifi bitirdim, tibb bacılığını oxudum. Birincini oxudum, ikincini de artık ailə qurdum. Yenə çox 16 yaşında ailə qurdun, sevdiğin bir adamıydı. Bəli. Onun neçə yaşı var idi? 30. Bəs yaş fərqini hiss eləmədin? Həmin dönemler yox. Bəs evdə anan demedi ki, yani o sənə çox büyük daha? Yox, bilmirdiler, heç kim bilmirdi. 14 günümüzdə götürdü, getdi Rusiya. 3 ayımda artık dediler ki, özür istedim, ana olarken hamilelik 6 aydan sonra Rusya'dan geçmek mümkün değil. Geldim, o gelen geldim, özü getdi, ben kaldım. 2 evladımı büyüttüm, kızlarımı. Daha sonra 3-cü dəfə hamile kaldım. Ana olmağa hazırlaşdım, artık həqiqətən 3 aya kadar bilməmişdim. Həkimə gedərkən həkim dedi, gözlerini artık itiririk. Hemen uşaq götürülməlidir. Elbette ki, otağa tək girmişdim. Herkes aşağıdaydı, otağa tək girmişdim. Həkimler gördüm bir-birinə deyib, söhbət edirlər rus dilində. Kağız getirdiler ki, buna qol çəkməlisən ki, uşaq götürülməlidir yer təyin için. Göz itiririk artıq. Mən qəbul etmədim. Bir ana övladına necə keçə bilər? Eğer mən elə düşünürüm ki, analar övladından keçə bilməz. Bugünkü gün yenə olsa, yenə də qurban verirəm gözlərimi. Gözlərimi oğluma qurban verdim. Halal heç olsun. Bir zaman görmədiyin oğlu var. Bəli, heç bir zaman görmədiyim oğlu. Bugün herkesin gördüyü balaları öz anası görə bilmir. Herkesin dediği ki, balaların ne gözəldi, oğlun ne gözəldi sözü nəfəsimi kəsir. Kəsilir rəsmən nəfəsim. Az qalıram həmin insana deyim, demeyin. Heç nə demeyin mənə. Mən xəyalımda qurmuşam onları. Demeyin. 4 yaşında birini görmüşəm sonuncu dəfə. 5 yaşında da birini görmüşəm. O birisindəki məlum məsələ. Üzr istəyirəm, əməliyyatla siz o... Bəli, kəsiri. Sadəcə ağırlıq saldı. Xəstəxanadan evə gəldim. O tutulma anı yadımdadır. Məktəbə gəlmişdim. Yol, məktəbin həyatında tutuldu. Amma oğlumun üzünü unutmuşam. O aylıq idi, 3 aylıq idi, 5 aylıq idi, o aylıq idi ama körpə idi. O üzü unutmuşam. Yani uşaq doğulandan hemen sonra gözlerin tutulmuyor da. Bir neçə ay sonra. Hə, bilmirəm, bak 3 ay idi deyirlər, 2 ay idi. Tam vermirlər mənə, çünkü həqiqətən dözə bilmirəm. Ki, hatırlamaq istəyirəm ki, o anları hatırlaya bilmirəm. Bir neçə ay çox körpə az olubdu. Səvvürlə yaşayıram ki, necədir? Deyə bilmirəm. Gözəl üz. Bütün körpələrin üzü kimi, o da gözəl üz. Gözəl baxışlar. Gözlərin içində bilirəm nə qədər sevinci olsa da, onun verdiyi suallardan bilirəm ki, gözlərin içi kədərli. Hər dəfə qucaqlayanda demək ki, mən olmasaydım, sən görməzdin ayana. Bu gözlərin sənindir, mənə görə qurban verdin. O sözlər hər dəfəsində. Əslində elə sayılırdı, elə bir öz gözlərimi ona vermişsən. Bəli, kızımın gözlərimdə zəiflik çıxdı, amma oğlumun gözündə həkimlər belə məhəddar qaldı. Əsl dedi, ananın gözlərindən nurunu almışsan, %100-də hər biri. Düzdür, çünki o birisi qızlar... Kızlar eynəyi takır, ama oğlan yok. Oğlan yok. Şoka düşdü həkimlerde, inan Allah'a. Ne olar deyirəm, ay Allah.
sənə bir ömür boyu borçlu olaram, zaten borçluyam. Bir söz var, diz çökərəm qarşında, ya Allah günlərini. Mən gözlərimi 3 dəfə aç, nə olar, bax, acca, 10 saniyədə olsa aç. O qızları hər bir ananın istəyidir, o qızları ağır gəlinliklə görmək. Bir də oğlumu hərbi xidmətə gedəndə, geçsin, fərq etməz. Mən oğlu dünyaya gətirmişəmsə, oğlum mənim deyil, vətənindir. Amma ki, o necə gəlsə mənim qəbulumdur, ya şəhid tabutunu, hər oğla qəsib olmaz. Ya da ki, hərbi qeyhini ən azı görüm. Çətindir, onu nə qədər güclü görsəm səndə, görsənir kənardan. Çətindir, amma mən güclü olmalıyam ki, onlar məndən nümunədir. Onlar məndən güclü alır. Təklik mənimdir, ağlayıram, amma onların yanında o qədər pozitiv görsənirəm. Onlar istəmirəm ki, zaten çiğinlərində yük var. Zaten hər məktəbə qapıdan çıxandana, sən neyəcəksən, anı ki, sən otur burada, biz oturduq, sonra gedək. Harasa dəyərsən, ilişərsən, ən çox kirayədən kiraya köçəndə əziyyət çəkirik. O yerə mühitə alışana qədər. Orada dəymək, buranı məsələn yerinə öyrəşirəm, filan şey belədir, yol belədir, sürücü dəyişirilir. Ay Allah, mən neyiniyim, ora alışana qədər, ora bura dəyənə qədər onların aldığı tramba bəsdir. Razılaşmışam da, istədiyim nədir ki, bir yerə alışanda oradan ora köçmüyüm. Buradan ora köçmək. Bu mənzidir ki, ora alışa bilmirəm, ora bura deyirəm, canım çox yanır. Bir yerə alışıram, məsəl üçün, hər dəfəsində aşaqlan şey hanı, gedirəm. Bir yeri düzəldirəm, ikinci yeri dağıdıram. Bura mühdür yaşıram, başqa bir yeri tezdən köçəndə ora alışa bilmirəm. Çətin çəkirəm, biri var gözün görəsən, tez-tez hər şeyini yerləşdirəsən, rahat olasan. Biri var, özünlə bərabər, özüm eyb yox, çəkirəm, özümlə bərabər, balalarım da yorulur. Onu gətir, bunu bura yerləşdirək, vallahi yoruluram. Yaşımla uyğun deyil artıq əllərim. Çünki gözlərimi də əllərim idarə edir. Gözlərimin əvəzində əllərim də işləyir. Mən bir valideynəm, mən 3 uşaq anasıyam. Onlar, hələ onların gələcəyi qabaqdadır, onların sinif yoldaşları var. Mənim əlimdən tutub yeriyəndə istəmirəm, balalarım mənə baxsın, utansın. Niyə utanmadım? Onları sən apar məktəbə getirirsən? Lazım olanda yoldaşım aparır, çatanda vaxtı, lazım da olmayanda özüm aparıram. Niyə utansınlar ki? Mən valideynlər cilasına gedirəm. Niyə uşağım mənə baş aşağı baxsın ki, ana, niyə bu vəziyyətdə gəlmişsən? Nə qədər olmasa, uşaqdır. Geçən gün yuxuda gördüm, bəzən əvvəllər yatmağı sevmirdim. Amma gözlərim tutulundan sonra yatmağı çox sevirəm. Bilirsiniz niyə? Niyə? Yuxuda gözlərim açıq olur. Yuxuda hər şey görürəm. Yuxuda oğlumu görürəm. Yuxuda qızlarımı görürəm. Yuxuda məktəbi görürəm. İnan ki, yuxuda hər şey görürəm. Artıq dünyanı yox, yatmağı istəyirəm. Yuxudan uyanır, insan olur, pis yuxu görəndə deyir, yuxu olaraq qalsın ayağın. Yuxudan qalxın, deyirəm, ay Allah, nə olar, yuxu olaraq qalmayaydı. Bu sözü demirəm ki, mən nə olar, gerçək olsun. Onu tək yaşayıram, o əzabı tək yaşayıram, yenə gözümü silirəm, qalxıram ayağa. Mən gücudu qadınam, məni o bir otaqda 3 uşaq gözləyir. Qalmalıyam ayağa, yenə həyatımdan barışmalıyam. Bəzən mənə deyirlər ki, bəzən niyə yatırsan? İndi deyirəm, heç kimə deməmişdim ki, yatmağımın səbəbi budur, mən yuxuda görürəm hər kəsi. Mən gecəm, gündüzüm gecədir də, yatsam amma gündüzdür. Görürəm onları. Bir insan balasının səsini həyatda işləm, mən yuxuda istəyirəm onları görüm, yatım, görüm onları. Hər günün dəyərini bilim, hər şeyin dəyərini bilim. Uçmuş bir binada gözə sevgi ilə baxın. Zaman olar, Allah eləməz, heç kim arzu edir, onun həsrətində qalarsınız. Mən bu dəqiqə yerdə bitən otun belə həsrətindəyim. Keçən gün deyirəm, ağaçlar deyirlər, çiçək açacaq, ondan sonra artıq deyirlər, çiçəkləyibdir. Onun belə həsrətindəyəm. Əlim belə vura bilmirəm ki, mən onu görə bilmirəm. Niyə vurum ki, daha çox əzab çəkərəm. Nə istədim? İstədim, o qədər şəhidim oldu. Mən birini görə bilmədim ki. Mən nə günah elədim? Eləmədim axı günah. Mən bir övladın canına qıymadım. İnanın Allaha, güzgünün qarşısını keçirsiniz. Gördüyünüz Allahın yaratdığı İnsanı görürsünüz, min dəfə şükür eləyin, min dəfə şükür eləyin. Mən
siz mənə baxıb bəlkə də deyəcəksiniz ki, yəni bu görkəminlə şükür eləyir gözü belə. Mən bundan şükür eləyirəm. Yaşayan bir ölü. Həsrət. Sadəcə səs. Əlini vurursan ki, bu hansı uşaqdır yatan zaman. Mən yatırlar, üstünü örtməyə gəlirəm. Bir də neysə, hərəsi ayrı-ayrı yatır, bilmirəm hansı as tərəfdə yatır. Gedirəm, əlimi vururam, görürəm bu hansı qızdır. Əlimlə baxıram ki, biri biraz topuşdu, biri biraz arıqdı. De, iyilərindən bilirəm. Hə, deyirəm, bu sənsən. Birdən gəlirlər sakitcana, görürəm, bizi tanıyarsan özləri üçün. Tanıyıram. Deyirəm, başınızı əyin, mən sizi iləmi tanıyacam, qoxlayacam. Elinlə tanıyıram. Bir gün gördüm, evdə sakitçilikdir. Bir şübhələndim, dedim, niyə sakitçilik, no, niyə inirsiniz? Dedi, ana, heç nə, bir dənə burada otur. Sonra gördüm, böyük qızım gəldi, mənim qucaqladı, ağladı. Deyirəm, niyə? Deyir, ayana deyir, gözümüzü bağladıq, iki dəqiqəlik hərəkət eləmək istədik. Görək, biz bu evdə hərəkət eləyə bilərik. Çox çətindir. Cübbuldayı mən istəyirədim, dedim, nə oldu? Ayana deyir, sən necə hərəkət eləyirsən? Biz deyir, gözümüzü bağladıq ki, görək, nə isə eləyə bilərik, amma heç eləyə bilmədik. Yenə onlar yıxılmaz. Onlar çətin demirəm, asandı. Biri var gözün götürəsən tez, biri var axtarasan 3 saata. Bıçaq pis vəziyyətdə qala, risk atırsan əlin kəsilir. Çətin, amma bildirmirəm. Olmaz bildirmək. Onlar mənə baxıb güc almalıdır. Birdən çaşıram, baxıram hamımda. Elə bilirəm ki, duman tutubdu. Əlimi çadıram, silirəm ki, yəqin tor tutub da. Amma bir dən sonra xatırlayıram ki, yox. Tor tutmayı bəsin də, mənim gözlərimi tor tutub. Güzgü məni görür. Mən güzgünü görmürəm. Məni görənləri mən görmürəm. Mənim balalarımı hamı görür, mən görmürəm. İnanın ki, peşman deyiləm. Yazırlar, deyirlər, peşman da ona görə, vallahi peşman deyiləm. O zaman peşman onları isyan edərdim, o uşağı bəliyən zaman, görməyə, onu bəliyəmək. Onu yedirdən zaman, ağlayan onun soskasını axtı. O zaman deyərdim, Allah, artıq bunun mənə ehtiyacı yox, düzdür balanın. Anaya ehtiyacı var hər zaman. Amma artıq yeriyir, özü suyunu içir, ehtiyacı yox. Tək baxmısan da, yəni körpəliyindən bələmək, yedizdirmək. Bəli. Doğrudan, hamısına. Bəli. Qızlarım, oğlum, gəlsin bir telinə baxın. Onların telində nə isə taparsızsa mən adım, mən analığıma nifrət eləyərəm. O qədər uzun saç. Valla, özüm deyə demirəm, göz qabağındadır, gətirəm baxın, çiçək kimi. Bu dəqiqədə, necə deyim, gətirərəm dünyaya körpə. Ona elə bir baxaram ki, yəni hər kəs məhəddər qalar. İstəyərdə yenə də bir uşağın olsun. Doğrudan. Valla, istəyərdim. Daha itirəcək nəyim var ki? Halal olsun sənə, valla. Mən səninlə qurur duyurum. Təşəkkür edirəm. Valla, halal olsun. Təşəkkür edirəm. Yəni, kaş ki, hər kəsdə bu boyda bir güc olardı. Güc yalnız fiziki deyil ki. Üzlərini görmək balalarımın ən böyük arzum. Üzlərini görüb bu əzablı kirayədən canımı qutarmaq. Oradan oraya onlara yük kimi sürməmək. Onlara yük qoymamaq çeynləri. Onlara əziyyət verməmək. Ən böyük arzum odur. Övladlarım uşaq kimi oynasınlar. Böyük insanların işini görməsin.